Cənubi Qafqazda kommunikasiyaların açılması kompromis qərar çərçivəsində tərəflərin heç birinə güzəşt edilmədən mümkündür. Axaras xəbər verir ki, bu sözləri rusiyalı politoloq Nikolay Silayev erməni mediasına açıqlamasında deyib. Silayevin sözlərinə görə kommunikasiyanın açılması Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il bəyanatında da əksini tapıb. Stat. Bəyanatın 9-cu bəndinə görə regiondakı bütün kommunikasiyalar açılmalıdır. Ermənistan Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən və vətəndaşların nəqliyyat vasitələrinin və malların hər iki istiqamətdə maneəsiz hərəkətini təşkil etmək məqsədi ilə nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verib. Qalan hər detal Azərbaycanla Ermənistan arasında danışıqlar mövzusudur. Rusiya isə bu halda heç bir formada təzyiq göstərməməlidir. Politoloq bir model kimi Kalinqradı misal göstərib. Stat. Məsələn, Kalinqrad modeli var. Rusiyanın bu anklavına yol NATO və Avropa Birliği ölkələrinin ərazisindən keçir. Əlbəttə, Ermənistan-Azərbaycan əlaqələrini Rusiya-NATO və ya Rusiya-Avropa Birliği ölkələri ilə müqayisə etmək olmaz. Ancaq Rusiyanın da o ölkələrlə əlaqəsi rəvan deyil. Hərənin öz ziddiyyətləri var. Məsələ ondadır ki, başqa dövlətlərin ərazisindən quru yolun açılması reallıqları və analoqları mövcuddur. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.